Salam yoldaşlar, bugün sizi Cənub Şərqi Asiyanın inkişaf etmiş ölkələrindən, mən deyərdim ən inkişaf etmiş ölkələrindən biri olan Malayziyadan salamlayıram. Malayziyanın Kuala Lumpur şəhərində yəmindir. Malayziya Cənub Şərqi Asiyada yerləşir. Cənub Şərqi Asiyada qurudan Tayland, İndoneziya və Brunei ilə sərhəddir. Malayziya ümumiyyətcə 850-dən çox adadan ibarətdir. Ölkənin rəsmi dili Malay dilidir. Burada sərt qayda qanunlar da var. Küçədə siz yerə zibil ata bilməzsiniz, məsələn 500 ringgit cərməsi var. Pul əstinası ringgitdir. 1 manat 2.26 qəpiydir. Belə pulları var. Bu pullar salafandandır. Cırılmazdır yəni. Belə bir pulları var. Çox maraqlı pulları var ancaq. İndi çıxacam şəhər turuna, sizi də yazdıracam özümdən. Prezentiyə başlamamışdan əvvəl videonu bəyənib bir kəlmə də olsa belərə yazmağınız mənim üçün çox vacibdir. Mənim üçün çox önəmli bir haldır. Zəhmət olmasa buna ciddi yanaşaq. Dedək Malayziyanı gəzək, Kuala Lumpuru kəşf edək. Bura yoldaşlar, bizim Targovi kimi bir yerdir. Mən qaldığım hostel buradan. Burada belə. Demək, təsəvvür edin ki, günü cəmisi 5 manata qalıram, ardısı 5 manat 30 qəpiyə. Mərkəzdə yəni belə bir yer tapmaq, əla terrası var, sadəcə terrasına çıxıb terrasında bir çay içmək üçün adam yəni 10 manat da verməyə razı olar, yəni elə bir yerdir. Yavaş-yavaş gəzək görə küçələrdə, Kuala Lumpurun küçələrində nələr var. Burada belə bir bazar var. Bu bazarın, sizlə gəzəcəm bu bazarı. Bu bazarın əsas qaydası bazarlıq eləməyə bacarmaq lazımdır. Yəni ancaq Azərbaycansaya qiymət öldürmək. Yəni 100 manatdan bura girin, hər şey, bildiyiniz hər şey alın çıxın. Başım qarışdı video, işığa fikir vermədim. Tikirlər də köhnədən qalma tikirlərdir. Heç toxunulmayıb, yəni heç nə təkrar inşaata gedib, nə heç bir şey olunmayıb, yəni səbəbini bilmirəm. Sizə bazarı gəzdirim, sonra bu arada danışarım. Burada belə heçsin. Görəm, fərqini nə tapıb sizə göstərə bilirəm. Kuala Lumpur'un meşhur remzi. Var 5 ringgit, 6 ringgit vardırsa. Axtarıb tapa biləcəyin hər şey var yəni bu bazarda. Qiymətlər mərkəzdə olmağına baxmayaraq çox da bahadır yəni. Yəni tez izəndən təsəvvürlüyün axşama qədər burada insan olur da, yəni dayanmır bura. İstəri binəmiş qəs. Nə istəyirəsən bu? Balaca balaca. Aa, bir də balaca balaca ventilyatorlar var. Əlində gəzdirməyəlik. No video. Why? No video. Video çəkmədik. Bunlar çox başqa cür millətləri, çox soyuqdular. Yəni bilmirəm şəhərdə ümumiyyətcə belədir, yoxsa hər yerində belədir, ancaq mən məsələn bir turist kimi Kuala Lumpura gəlib buradan qayıtsam, yəni heç də xoş xatirələrlə qayıtmayacam, çünki insanları həddindən artıq soyuqdur yəni. Çox soyuqlar, yəni nemes kimidirlər də. Bunları gördüm, nemeslər yadıma düşdü. Nemesdən betərdilər, belə deyək.
Yani mesela mantılık abu havası hetsiz solunmur. Azan sesi demek olar ki eşidilmir Kuala Lumpur'da. Bundan başka Kurban Bayramı oldu. Kurban Bayramı'nın yani demek olar ki ben şehri müeyyen bir noktaların gezdim hemen gün. İki gün. Yani Kurban Bayramı'na ait heç bir əlamət görə bilmədim yani. Yerli əhalidən soruşuram ki, bəs belə deyil, şəhərlərdə belə olur. Rayonlarda, başqa yerlərdə bayram havası hiss olunur. Ümid edirəm ki, həqiqətən deyilədir. Çünki müsəlman ölkəsinə yaraşmayacaq yani bir vəziyyətdir. Bazarda belə yerə rast gəldim. Şalvarlar cəmi 6,5 ringitədir. Təsəvvürləyim. Sumatdan da az. 2 manat 50 yapıyordusun, çaltmış. Tüm bu gördüğü şalvar aramız. Köynekler 13 ringgitti. Çok ucuz verdim ben artık. Tüm bu şalvar aramız. Anamız 6.50 diyorlar, 13'ti. Oradan böyle. Çok ucuz, çok. Tüm şalvar aramız 6.5. Yani heç də pis şalvarlar deyil, normal şalvarlar deyil. Məsələn, biz də 30 manata, 40 manata satılan şalvarlardan yani. Burada bazarın ortasında Çinlilərin restoranı var. Bunda çox pis iyi gəlir buradan. Burada nə tər oturub yemək yiyə bilmirəm. Bir dənə çox pis iyi hiss elədiyim yer ora oldu. Ondan qalan hər şey qaydasındadır. Həmin burada özəllərinə seçdiyi rəsimlərini satır. Bir məlumatı nəzərdə satdırım. Yəni Kuala Lumpur'da həm mərkəzi yerlərdə, həm demək olar çox yerdə kimləri görmək olur? Avropalıları, Amerikalıları. Bir də Koreya, Çin, Yaponiya. Bu ölkələrin, millətlərin burada həddindən artıq çox görmək olur. Ümumiyyətcə Yaponiya, Koreya, Çin cəmaatı ümumiyyətcə çoxdur. Yəni restoranları təsəvvürləyin, bu bazar Çinlilərin bazardır. Yəni Çinlilərin idarə elədiyi, Çinlilərin düzəltdiyi bazardır. Burada da qardaşım Jack Frost satır. How much? 3 ringgit. Bunu bilmirəm niyə satır. Tumur olur. Bir kilosu 28 ringgitdir. Bugün birinci gündür. Çox sıxlığı var həddindən artıq. Şabalıddır da, bildiyimiz şabalıdır. Kömür kimi sənin içində pişirir, kömürdür. Bazarın çıxışına gəldim. Buradan çıxar görək. Nəsə burada insan çoxdur bu küçədə. Dedəyə görək orada nə var? Hava çox pisdir, yəni baş aça bilmirəm də bu havadan. Dayanmadan məndən tər gedir, dayanmadan. Dayandığım yerdə də məndən tər gedir, təsəvvür edin. Yolda gördüm burada 5 ringgit. 5 ringgit, ha? 5 ringgit. 5 ringgit. 1. Bring here. Ha? Bring here. Yeah. 5 ringgitə verir. Görə dadı nətərdir. Bununla Hindistanda bir çox ölkədə görmüşdüm, ancaq nəsə dadına baxamamışdım. Birinci dəfə oladı mənim üçün. Görə nətərdir. Ətrafa baxanda sağ, sol, hər yer hündür binadır, hər yer. Kuala Lumpur'da ümumiyyətcə Çinin təsirini, İngiltərənin təsirini yəni birbaşa hiss eləmək olur, bu hər yerdə görmək olur. Böyük Britaniya müstəmləkəsindən çıxaraq müstəqilliyini əldə edir. Burada küçədə hər şey satırlar. Meyvelerden ibaret size bir video düzenleyeceğim.
Növbəti videomuz bu meyvelerden ibaret olacak. Ona göre ne kıymetini soruşuram, ne de başka bir şey. Sadece bizim istiqamətimiz bugün hündür binalar. Oraya gitmeye çalışacağım. Böyle ara küçelere keçende həddindən artık sakitçiliği var. Ama yaxşı mənzərələr var burada. Ümumiyyətcə adam azdır. Cəmi 30 milyon əhalisi var Malayziyanın. Bilmem, millet istirahətə gedib yəqin herhalde. Çünkü şəhərdə adam demək olar ki yoxdur. Yani biz de 1-2 gün buradayız. Ondan sonra çıxacaq yani şəhərdən. Çünkü heç xoşlamadığım yerdir. Ama sadece televizyonlə və o Pernas binalarına göre yani buradayım. Küçələr belə yani çok möhtəşəm görünür. Yaşıllı binalar, memarlıq, rəsm əsərləri belə qarışıb bir-birinə. Çok mükemmel bir mənzərə yaranıb. Binaların yuxarılarında da var yani o yaşıllığı görmək olar. Ümumiyyətcə Malayziyanın təbiəti dünya üzrə ümumi heyvan növlərinin 20% təsəvvürlüyü Malayziyada var. Yəni həm də dövlət ciddi nəzarət edir təbiətin, heyvanların qorunmasıyla bağlı ciddi nəzarəti var. Yəni pulların üstündə də heyvan şəkilləri göstərilib. Yəni heyvanlara olan rəğbətləri çox yüksəkdir Malayziyalıların. Yaxşı ölkədir. Əla ölkədir, müsəlman ölkəsidir. Yəni gəzməyə gəlib görməyə dəyər bir ölkədir həqiqətən. Çox sakitçilikdir, heç kimin heç kimdən şey yoxdur. Çox güvən verici bir şəhərdir Kuala Lumpur. Yəni heç bir problem yoxdur. Axşam siz küçədə də yatırsınız burada, heç kimin sizdən şey yoxdur. Bir şey nəzərinizə çatdırım yoldaşlar. Yəni baxın ətrafa. Körpünün altını görün necə gözəl bir rəngləyiblər. Körpə altı keçiddir bura. Buradan da belə yaşıllığa çıxırıq. Ha, bir şey mi dedim, nəzərdə çatdıracağım. Malayziya hökuməti təmizliyə ciddi nəzarət edir. Yəni ümumiyyətcə əhali də buna yəni riayət göstərir. Yəni ümumiyyətcə əhalinin də xoşladığı bir şeydir təmizliyə riayət eləmək. Yəni belə polis əgər görsə sizin küçəyə zibil atdığınızı 500 ringgit yerində cərimə edir. Yəni fərq eləmirsiniz turistsiniz yoxsa yerli əhalisiniz. Yoldaşlar bu yaşıllığa baxın bir. Yəni az qalıb ki betonun içindən çıxsın da yəni bir yaşıllıq təsəvvürləyin. Yaşıllığa baxın. Binalar və yaşıllıq. Coğrafiya mükəmməldir, mükəmməl. Yavaş-yavaş biz qülləyə yaxınlaşırıq. Göstərə bilirəm buradan qülləni. Yox, görünmür. Çatanda göstərəcəm. Axırçı gəldi, çıxdıq. Burada belə bir dayanacaqlar quraşdırıblar. Avtobus pulsuz aparır ora. Amma mən yavaş-yavaş gəzə-gəzə çıxacağım. Buradan bir 5 dəqiqəlik yolumuz var. Heç kim yoxdur ancaq. Çox sakitçilikdi. Gedə görə yuxarıdan ötürdü vəziyyət. Burada bir neçə dildə xoş gəlmişsiz yazılır. Maraqlı fikirdir. Yəni turistik şəhər olduğu üçün ümumiyyətcə şəhər turistlər üçün nəzərdə tutublar. Hər şey turistlər üçün nəzərdə tutulub. Buran memurları. Buran memurları biraz tərbiyəlidir. Çox da tərbiyəsizdir. Çox pis. Hava çox pisdir də, yəni çox pis. Mən belə hava görməmişəm. Axınca Hindistanda bu günə qalmışdım. Çox pis hava. Qarın yaşadığı yerə baxsan Allah. Görünə bomba yerdə yaşayırlar. Uuu. Bunlar deyəsən çox da qorxuludur, ancaq. Hə, qorxma. Ya deyəsən bu da məndən qorxdu. Cungludur, deyəməli boşdu buralar.
Yani təsəvvür edin ki, bura əl dəyməsə. Əl dəyməsə, yəni baxın yoldaşlar. Şəhərə yəni əl dəyməsə, mən deyirəm ki, bir ildən sonra maksimum şəhər ümumiyyətcə yaşıllığa bürünər və heyvanlar şəhərə yəni. Pilləkənlər belə süni yaşıllıqdan ibarətdir. Yuxarıya da belə bir mənzərəmiz var. Çox möhtəşəm bir mənzərədir. Elə düzəldiblər ki, şəkil çəkdirmək üçün futbol meydançası kimi. Çox təmizdir. Meymunlar da ailəvi burada oturub istirahat edirlər. Küçələr bomboşdur yoldaşlar. Küçədə demək olar ki, heç kim yoxdur. Yəni, bəzi küçələr var, işlək küçələr, orada adam görə bilər. Ancaq qalan yerlər belə, göstərim sizə. Belə bomboşdur küçələr. Heç kim yoxdur. Babamızda da belə bir məhər binası var. Memarlıq çox yüksək səviyyədədir. Yəni, bir söz, yaşıllıqla memarlıq birləşincə çox gözəl ərazi alınıb, yəni çox gözəl bir şəhər alınıb həqiqətən. Yoldaşlar, məlumatı nəzərinizə çatdırım. Ölkənin ümumdaxili məhsul həcmi hər il 6.5% inkişaf edir. Təsəvvür edin, yəni ölkənin vəziyyəti günü gündən çiçəklənir. Ölkənin vəziyyəti hər gün yaxşıya doğru gedir. Yəni dünyada baş verən ekonomik kriz, ekonomik problemlər, yəni Malaziya heç də bir balaca da olsun təsir göstərməyib. Bir də yoldaşlar, sizə hazır yadıma düşmüşkən Malaziya vizası ilə bağlı məlumat verim. Azərbaycan vətəndaşları üçün vizasız əslində Malaziya. Amma aeroportda, havalimanında sizdən geri dönüş biletini istəyirlər. Mütləqdir, yəni geri dönüş bileti və hotel rezervasiyası. Mən otel rezervasiyam var idi, ancaq hostel rezervasiyam var idi, ancaq uçuş geri uçuş biletim yox idi. Mən incitdilər havalimanında, bir saat yarıma yaxın mənə danışdırdılar yəni. Bu vəziyyətdən mən necə çıxdım, əmiyə bitər başa sala bildim ki, yəni mənim YouTube kanalım var, videolar çəkirəm, Instagramı göstərdim, YouTube kanalımı göstərdim ki, yəni mən gəzginəm, sizin ölkəzə qalmaq niyyətim yoxdur, sadəcə 5-10 gün qalıb çıxacam sizin ölkəzdən. Yəni bu şəkildə izah edə bildim. Yoldaşlar, nəzərinizdə saxlayın. Əgər Malaziya gələsə olsunuz, tək şəkildə biletinizi əvvəlcədən yəni alın. Həm də siz iki bileti bir yerdə alsanız daha ucuz almış olursunuz. Bir də Malaziyadan başqa ölkələrə bilet qiymətləri çox ucuzdur. Yəni Malaysia Airlines çox ucuz tariflərlə yəni müştərilərə xidmət göstərir. Sıranı yoldaşlar, burada bir çox insan oturub. Bu mən rış biləcək bu sifarişdir, yoxsa eysandır. Deyəsən, bəlli bir nöqtələr var, burada gəlib. Ha, yox, eysandır. Eysandır. Belə insanların topalaşdığı bəlli bir nöqtələr var. Gəlib onlara burada eysan paylayırlar, köməli göstərirlər. Yəni, çox qəribə bir yerdə, yəni belə kənardan çox əla görünür, hər şey əladır, hündür binalar, yaşıllıq, amma insani dəyər məsələsi yoxdur bir yerdə. Turistdə davranış şəkili heç də normaldır, yəni çünki siqaret kimi istifadə edirəm, onu Hindistanda görmüşdüm. Burada yenə də meyvə bazarları var. Yəni, yerlə əhalinin məşğul olduğu işlər bunlardır yoldaşlar. Malaziya heç də kənardan göründüyü kimi də olur, çünki bir qisim insan çox varlıdır həddindən artıq. Yəni, çox pulu var, ancaq bir qisim insanın
Yemeği var ki, yani şehrin ortasında belediyeler de var. Bu arka tarafı da belediye, Kuala Lumpur'un arka küçeleri. Ben de kaydıram hostelime yoldaşlar, hava hala da düzelmeyip, gün batmasına rağmen. Yani çok pis de hava, çok böyle rutubet, bürçü, alem karışık birbirine. Yavaş yavaş kaydıram hostele, inşallah Kuala Lumpur'dan olan bu videom hoşuna gelir. Nöbeti videoda görüşürük. Nöbeti videoda görüşürük arkadaşlar. Videonu beğenmeyi, abone yazmayı unutmayak. O yüzden müqayyet olun. Tez bir zamanda görüşürük. Helalik.